köşe ak yolundan dönmeyecek. Tərtərdə mən yaralandım, iki dəfə travma aldım. Qayıtdım qospitala. İki dəfə orada yaralanmışdım. Sonra yenidən döyüşə könüllü olaraq yazılıb, yenidən döyüşə qayıtdım. Madagizdə olmuşam, ondan sonra Xocavənddə olmuşam, Füzulidə olmuşam. Füzulidə bir kəndin, bir təpənin alınmasında iştirak eləmişəm. Bizə döyüş əmri verdilər ki, Şuşaya getməliyik. Biz irəlilədik Xocavənddə, Xocavənddə bir gün qaldıq. Oradan sonra keçdik Şuşaya. Ayın 8-ci günü Şuşada yaralandım. Həkimlərin köməyi nəticəsində ilk tibbi yardım göstərdilər mənə. Bir gün orada qaldım. Sabahsı gün təxliyə qrupu gəldi. Bizi təxliyə eləyərək qospitala gətirdilər. Fəxr edirəm ki, şəhidlərimizin qanını yerdə qoymadıq. Şəhidlərimizin qisasını almışıq. Bundan fərqli edirəm. Yəni, yaralanmağıma baxmayaraq, bu ağrı acıları, bütün ağrı acıları bizə qələbəmiz hamısını unutdurdu bizə. Torpaqlarımızın alınmağına min şükür olsun. Ali baş komandanımıza təşəkkür edirik ona. Allahdan bütün analara, balalarını sağ salamat gəlməyini diləyirəm. Şəhid analarının qarşısında baş əyirəm. Onlara səbir diləyirəm hamısına. Yaralı balalarımız da hamısı anaların üstünə sağ salamat qayıtsın. Binyamin balamız kimi. Fəxr edirəm ki, Binyamin kimi oğlumuz var. Bu torpaqlarımız uğrunda yaralanıb, Vətən sağ olsun.